anasıyam. Mənim 92-ci ilin, 92-nin iyul ayında babam şəhid olub. Döyüşüb də. İndi mən ona 100-ün, nə bilim, 11 mini vermir, deyir, könüllü gedib. Bu vətənə xidmət budur, şəhid ailəsinə budur, mənim şəhidimin şəkli. Bax, şəhidə də bilmədi müəllimə. Bu bütün dokumentləri. Hökumət bunu yaddan çatıb, bu mənim oğludur, qardaşım, bu mənim balamdır, bu da mənim qardaşımın oğludur. Bunların heç birisinə vermir, deyir, şəhid könüllü gedib. Bən torpaq bölünür, yəqin torpaq bölünürsə, şəhidə də qiymət budur. Şəhidə üç yerə bölünür. Bəs mənim balam, mənim balamın haqqı. O 42 gündə döyüşdə qalıb mənim balam. Gedib özək Bərdən komissarı götürüb gəlib ölüsün. Çaylı kəndində. Belə şey olar, Ağdərən Çaylı kəndində. Hara gedirəm, cavab verən yoxdur. Hara gedirəm, yazıram, zəhər telegrama vururam, deyir ki, baxılacaq. Haçaq baxılacaq, mənim balam. Hamıya verilir. Mən də tələb edirəm, şəhid haqqımı tələb edirəm. Belə dövlətçilik olmaz, belə hörmətsizlik olmaz. Anıya bu hörməti verərlər. Mən bütün millətimdən tələb edirəm. Gəlin, hamı birgə olaq, şəhid torpağımızı qoruyaq. Qarabağ da bizimdir, biz hamı bir olaq, hamı bir olaq. Hamı bir olaq ki, bütün bu yeni yetmələrimiz dilənçi kökündədir. 90 yaşında da oturub orada, Məhadı Rəcəbliyə nətər başayıb. Bu cavanlarımıza yazığınız gəlsin, tökülən qanlara hörmət edir. Hörmət axı tutsun mənim balamın haqqın yəni, mən axı tutsun. Prezident dövmə eləyən, bütün başında dövrədir. Məmurlar, buna son qoyulmalıdır, mən tələb edirəm. Məni, balalarım haqqı, mənimlə danışın, haqqımı verir. Harınlaşmaz, hansı harınlaşmaz? Basaq, balama parırlar, ora, bura. Mən tələb edirəm balamın haqqını, balamın əxtiyarı aparırsam. Mən haqqımı tələb edirəm. Ananı çəkirsən. Anaların göz yaxşı yerdə qalmasın Allahdan olsun. Bizim də bir Allahımız var. Onlar Allah qoysa. Haqsızlıq belə elə haqsızlıq olmaz. Mən deyirəm ki, gəlin son qoysun haqsızlıq. Qarabağ uğrunda, torpaq uğrunda birgə gedər. Şəhidə bölünərsə, torpaq da bölünər. Şəhidə haqqı yoxdur, örmək yoxdur. Yazırlar ki, Azərbaycan olmalıdır ermənilərin, Ermənistanın olmalıdır. O beləyə, mən öz gözlərimlə oxumuşam, görmüşəm. Niyə ermənilərin, niyə? Niyə xas bərəsən olmalıdır bizim Azərbaycan, nəyə görə? Bunu tələb edirəm, şəhid anasıyam, tələb edirəm. Öləcəm, bu yolda öləcəm, balamın haqqını tələb edirəm. Balamın haqqını yəyirlər, balam kimi olsun balası. Balası balam kimi olsun, haqqımın yəyirəm, balamın haqqını. Şəhid hörmətimlə salamın.